Bu film tədqiqatçı hüquqşünas Faiq Abdullayevin tarixi elmi tədqiqat əsəri əsasında çəkilib. 1917-23-cü illər arası Azərbaycanın Zəngəzur bölməsində gedən proseslərdə bu və ya digər insanlar ermənilərlə mübarizə kölgədə qalmış, araşdırılmamış və ilk dəfə bu məsələni araşdırıcı Faiq Abdullayev elmi surətdə onu arxiv sənədlərinə əsaslanaraq ortaya qoymuşdur. Azərbaycan Xalq Cümhuriyyəti qurularkən bilirsiniz ki, çox böyük çətinliklər olub. İstər dövlət səviyyəsində dövlət idarə edən insanlar, istər millət demək ki, ağır günlər keçiblər, əziyyət çəkiblər, amma çox demokratik bir respublika, hətta dünya səviyyəsində seçilən bir cümhuriyyət qurublar. Həmin vaxtı Zəngəzurda bu qarışıqdan istifadə edən ermənilər həddindən ziyadə qırğınlar törətmiş, Zəngəzurda 115 kəndi məhv eləmişlər, insanlar qaçqın vəziyyətinə düşmüşlər və s. Və bu dövrdə Zəngəzurda ermənilərə qarşı, onların silahlı ordularına qarşı mübarizə aparan insanlardan biri də Zəngəzurda yaşayan, indiki bölgü ilə Qubadlı bölgəsinə düşən Aslan bəy Sultanov olmuşdur. Yəni, Aslan bəy Sultanov bugün tam mənasıyla demək olar ki, sərkərdə və Azərbaycanı fəxr eləyə biləcəyi bir xalq qəhrəmanıdır. Həmin dövrdə Azərbaycan Demokratik Cümhuriyyəti ən ağır günlərini yaşayır. Bir tərəfdən daxildəki qüvvələrin xəyanəti, o biri tərəfdən erməni daşnaqlarının bütün ölkə boyu törətdikləri qanlı qətliamlar, digər yandan da Rusiyadan əsən bolşevizm küləkləri və bu haviyə uyan bolşeviklərin əməlləri gənc respublikanı ölümdürüm savaşı qarşısında qoymuşdu. Andranik ilə birbaşa onun döyüş səhnəsini, Aslan bəy Sultanovun döyüş səhnəsini əks etdirən bir arxiv sənədini sizə təqdim etmək istərdim. Bu arxiv sənədim Azərbaycan Dövlət Arxivi Fond 897 siyahı 1-25 qrifi ilə qorunub saxlanır. Həmin arxiv sənədi o vaxtlar Zəngəzur qəzasının mərkəzi sayılan Dondarlı kəndindən Yelizavetpol quberniyasının qubernatoruna göndərilir. Arxiv sənədində açıq aydın göstərilir ki, ermənilər vaxtdaşları ardarası kəsilmədən qonşu Azərbaycan kəndlərinə hücum edirlər, bacardıqları şəkildə onlara tələfat verirlər və bunların da qarşısını Aslan bəy Sultanov məharətlə alır. Və göstərilən məlumatda belə olduğu kimi sizə çatdırırıq. Yazılır ki, elə ermənilər bizə hücum eləyən kimi zabit Aslan bəy Sultanovun komandanlığı altında bizim hərbi hissələr hadisə yerinə özünü çatdırdı. Hadisə yerinə özünü çatdıran zabit Aslan bəy Sultanov ermənilərin hücumunu dəf etdi və 7 nəfər daşnaq öldürüləndən sonra ermənilər qaçmağa üst tutdular, daşnaqlar daha doğrusu. Bundan sonra qonşu Eyvazlı kəndinə hücum eləməyə başladı ermənilər. Arxiv sənədində olduğu kimi sizə çatdırırıq. Ancaq Eyvazlı kəndində də Aslan bəyin əvvəlcədən yerləşdirdiyi hərbi qüvvələr bunlara lazımı cavab verdilər. Yenə bunlardan 2 nəfər öldürüldü və qaçmağa üst tutdular. Ancaq nisbətən biraz dövlətli kənd olan, həm də biraz kənarda yerləşən Hərtiz kəndində o həm oranın əhalisi çox olub, həm də onlar nisbətən biraz obri kəndlərə baxanda biraz əhalisi dövlətli yaşayır. Orada Andranik Aslan bəyin komandası o, özünün birbaşa o döyüşdə iştirak eləmədiyini bilib hücum eləyir Hərtiz kəndinə və ora çoxlu tələfat verir. Yəni açıq aydın artıq arxiv sənədlərindən də bu illərin sənədləri də təsdiq edir ki, Aslan bəy Sultanovun iştirak elədiyi, bütün komandanlıq elədiyi döyüşlər
tamamilə ermənilərin darmadağın olunması ilə nəticələnib və heç bir vaxt Andranik onunla üzbəüz döyüşə girməyə cəsarət eləməyib. Və buna görə də Andranik canını bu qəhrəman sərkərdəndən qutarmaq üçün onun başına külli miqdarda pul təyin edib. Daha gərgin vəziyyət Daşnak hökumətinin ciddi cəhdindən sahiblənmək istədiyi Qarabağda, Zəngəzurda, Naxçıvanda yer almışdı. 1920-ci il yanvar ayının 21-i parlament üzvlərindən birinin Qaryagindən Bakıya rəhbərliyə ünvanladığı teleqramdan oxuyuruq. Həmin sənəd Azərbaycan Dövlət Arxivində saxlanılır. Fond 894, siyahı 1, iş 119. Zəngəzur qəzası 4-cü gündür ki, erməni dəstələrinin nizami qoşun hissələri ilə birgə Qubadlıdan Xocahana qədər 50 verstlik məsafəni artilleriya və pulemiyot atəşinə tuturlar. Dinc əhali arasında xeyli qurbanlar var. Əhali təlaş içərisindədir və artıq neçə müddətdir kömək gözləyir. İsrarla xahiş edirəm ki, ordu və çoxlu patron göndərəsiniz. Qəzanın bədbəxt əhalisi adından yalvarıram ki, kağız üzərindəki etirazlardan aktiv fəaliyyətə keçin və nəhayət ki, Azərbaycanın bu gözəl guşəsini tamamilə məhv olmaq təhlükəsindən xilas edin. Zəngəzurdan sonra növbə artıq Qarabağa gələcək. Bütün itkilərə görə Azərbaycan xalqı və bütün türk xalqları qarşısında siz məsuliyyət daşıyırsınız. Xahişdən daha çox itham xarakterli bu teleqramın müəllifi Azərbaycan Demokratik Respublikası Parlamentinin Zəngəzur qəzasından olan millət vəkili Cəlil bəy Sultanov idi. Onun parlamentdəki çıxışlarının birinin stenoqramından isə oxuyuruq. Nijdənin rəhbərlik etdiyi Daşnak hökuməti ilə sərhəddə yerləşən və hər gün təcavüzlə üzdə dayanan Zəngəzurda Daşnaklarla mübarizəni yalnız qəzadakı yerli qüvvələr aparırlar. Cəlil bəy Sultanov çıxışında Daşnaklarla mübarizəni qəzadakı yerli qüvvələr aparır dedikdə, bu bölgədə Daşnak ordusu ilə vuruşan müqavimət hərəkatına rəhbərlik edən Aslan bəy Sultanovu və onun hərbi qüvvələrini nəzərdə tuturdu. Aslan bəy Sultanovun İran xanlarına qarşı apardığı amansız mübarizə arxiv sənədlərində öz əksini tapmışdır. Bildiyimiz kimi Aran Zəngəzur 35 kilometrlik İran ilə sərhəddir, Zəngilan tərəfdən. Həmən 20-ci illərdə artıq Bolşeviklər mərkəzdə hakimiyyəti götürəndən sonra ucqar qəzalarda yaranmış hakimiyyətsizlikdən istifadə edən İran xanları quduzlaşmış. Sərhədirani rayonlara hücum eləyir, onların var dövlətini qarət eləyir, insanları qorxu içində saxlayırlar. Bu illərdə Zəngəzur qəzasının hərbi və siyasi hakimiyyətin başında duran Aslan bəy Sultanov və onun komandası bir tərəfdən Daşnaklara qarşı amansız mübarizə apardı, digər tərəfdən də quduzlaşmış İran xanlarına qarşı. Azərbaycan Dövlət Arxivinin keçmiş məxfi fondu sayılan Fond 122, siyahı 1, iş 48 qrifi ilə qorunub saxlanılan arxiv sənədində Aslan bəyin o dövrdə ən quduzlaşmış xan hesab olunan Heydərqulu xanının necə məhv eləməsi əməliyyatı göstərir, açıq aydın. İndi bu fikirlərimi təsdiq eləmək üçün həmin arxiv sənədinə müraciət edək. Arxiv sənədi 1920-ci ilin dekabrın 4-ünə təsadüf edir. Mərkəzə Aslan bəyin göndərdiyim məruzədə göstərilir. Mən öz komandamla Əlibəyli və Xumarlı kəndlərinə gələndə, onlar qeyd edəyim ki, sərhədyanlı kəndlərdir, İranla sərhəddə yerləşən kəndlərdir. Mənə xəbər verdilər ki, Şirindil xan Şərifon kəndində yerləşir. Artıq keçib Azərbaycanın territoriyasına, Zəngəzurun ərazisinə. Bu zaman mən hərbi qüvvələri, bütün hərbi dəstələri döyüş qabiliyyətinə gətirdim və Şərifon kəndin mühasirəyə aldı. Ancaq xanı tapa bilmədik. Bizə sonra məlumat verdilər ki, xan hardansa hiss eləyib bizim gəlməyimizi və böyük bir həyəcan talaşla qaçıb İrana keçib və əhalini də hədələyib ki, bəs bunun hayfını sizdən alacam. Tezliklə sizə hücum eləyib, sizdən bunun hayfını alacam. Burada Aslan bəy göstərir ki, xalq gözləri yaşlı bizi qarşıladı. Öz acınacaqlı, ağlamalı vəziyyətləri barədə mənə məlumat verdilər. Və xahiş elədilər ki, onları bu bəladan xilas eləyin.
mən onlara ruhlandırdım və söz verdim ki, onları bu vəhşiləşmiş yırtıcı İran xanlarının təcavüzündən xilas eləyəcəm. Bundan sonra mənə məlumat verdilər ki, Tağı xan 5-600 atlı silahlı dəstəklə Zəngilan bazarına hücum eləmək istəyir. Mən dərhal Zəngilan bazarının yaxınlığında bütün komandanı yerləşdim, lazımi yerlərdə və xanın gəlməyini gözlədi. Ancaq özüm irəlidəki kənd olan Mincivan kəndinə getdim. Bu zaman xanın casusu mənim gəlməyimi hiss eləyib, Tağı xana xəbər verdi və o vaxt itirmədən axşam çağı qaçır İrana və əhalini hədələyir ki, sabah pulemyotla hücum eləyəcəm. Burada bir məsələni diqqət etmək lazımdır ki, Aslan bəy məlumatında bildirir ki, mərkəzi göndərir. Mənə məlumat gəldi ki, Tağı xan hazırlaşır İrandan bizə hücum eləməyə. İndi siz diqqət edin, İranda kim ona məlumat verir ki, o hazırlaşır? Dəqiq də hər şeydə üst-üstə düşür. Həmin günü o Mincivan kəndində olur, Tağı xan. Bu, İranın içində o dövr ki, şahlıq dövründə söhbət gedir. O dövr ki, İran dövlətinin içində artıq bunların razvedkasının işlədiyindən xəbər verir. Dəqiq bilir ki, Şirindil xan nə vaxt gələcək, Tağı xan nə vaxt gələcək. Və ona görə də öz dəstəsi ilə həmin o Zəngilandakı bazarı mühasirə alır, hansı ki, həftənin 5-ci günləri əhalinin hamısı yığışır olur, orada böyük bazar olurmuş. Bundan sonra Aslan bəy bildirir ki, məlumatında mən axsaqqalları, milis işçilərini, yerli qüvvələrin hamısını bir yerə yığıb, onlardan ayrı-ayrı dəstələri yaratdım, milis dəstələri yaratdım, bununla birlikdə partizan dəstələri yaratdım, onlara komandirlər təyin etdim, bəzi hissələri Araks çayı üzərində yerləşdirdim İran sərhəddində. Obrisi gün Heydər Qulu xan böyük bir silahlı atlı dəstə ilə Qaladərə kəndinə hücum eləyəndə Zəngilan hissəsində Zəngəzur. Və bizim hərbi hissələr onu qarşıladı. Və təbii ki, bu zamanda Aslan bəyin sərrast atəşi nəticəsində Heydər Qulu xan alının ortasından vurularaq qətlə yetirilir. Qalan hərbi hissələr də qaçmağa üst tuturlar. Və bütün bunları mərkəzə göndərməkdə Aslan bəy sonda bildirir ki, mən bütün bu məlumatları sizə verməkdə məqsədim odur ki, xahiş edirəm bizə əlavə patron silah verin, özü də bunun üçün xüsusi komissiya yaradın. Ki bunları milis işçilərinə, hərbi qüvvələrə, hərbi işçilərə paylamaq üçün. Hazırki vəziyyətdə bizi hər tərəfdən təhlükə gözləyir. Həm İran tərəfdən, həm də bizim əbədi və əzəli düşmənimiz olan daşnaqlar tərəfdən. Yəni, göründüyü kimi, Aslan bəy xalqa söz verib ki, xalq onu qarşılayanda göz yaşdır ki, sizi bu bəladan qutaracam, İran xanlarının təcavüzündən xilas eləyəcəm. Aradan 3 gün keçir, onların ən quduz xanı olan Heydər Qulu xanın meydini onların qabağına vurur. Aslan bəy Kərbəlayı Hüseyn oğlu Sultanov 1888-ci ildə Zəngəzur qəzasının Qubadlı bölgəsində Hacılı kəndində anadan olub, ilk təhsilini kənddə əmisi oğlu Həsən bəyin müdür olduğu 4-lük Rus məktəbində alıb. Aslan bəy Sultanov sonradan Tiflis Qori seminariyasını, ardından Rusiyada hərbi ali məktəbi bitirib. Böyük təşkilatçılıq qabiliyyətinə, fenomenal hərbi istedada malik olmaqla yanaşı, həm də fərd olaraq son dərəcə cəsarətə və döyüşkənliyə sahibi Aslan bəy, Azərbaycan Demokratik Cumhuriyyətinin dövründə Zəngəzur qəzasının hərbi qüvvələrinin komandanı olub. O, Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Azərbaycan Respublikası Mərkəzi İnqilab Komitəsinin sədri Nəriman Nərimanovun əmri ilə Qarabağın və Zəngəzurun fövqəladə komissarı təyin edilib. Aslan bəy Sultanova verilmiş fövqəladə komissarın mandatında yazılıb. Bu mandatın sahibi yoldaş Aslan bəy Sultanov, Qarabağın və Zəngəzurun fövqəladə komissarı təyin edilir. Azərbaycan Respublikası Mərkəzi Hakimiyyətinin nümayəndəsi kimi ona bu qəzaların ərazisində fövqəladə və məhdudiyyətsiz səlahiyyətlər, yəni vəzifəsindən və kimliyindən asılı olmayaraq hər kəsi həbs eləmək, istintaqa cəlb eləmək, həmçinin qurumların təşkili kimi hüquqlar verilir. Bütün partiya, təşkilatlar, idarə və müəssisələr,
hərbi təşkilatlar yoldaş Aslan Sultanovun əmirlərini sözsüz yerinə yetirməlidirlər. Onun əmirlərinə qarşı çıxan hər kəs dərhal həbs olunmalı və inqilabi tribunala verilməlidir. Xalq cümhuriyyəti o ordu, silah və s. çox əziyyət çəkdiyinə görə Zəngəzura lazımı yardımlar eləyə bilmir, amma Aslan bəy Sultanovun fəaliyyəti mərkəzdə bəlli olur və onun bu qəhrəmanlığını demək, ermənilərə qarşı bilavasitə sənətləşdirmə yolu ilə o cümhuriyyətin demək olar ki Zəngəzurda tam məsuliyyətli bir komandiri səviyyəsində yüksəlib hərbi qüvvələrin komandanı olub, sonra hərbi kəşfiyyat işini yaxşı bacarıb, ona da rəhbərlik edib, üstə gəl onu polis rəisi, o vaxtda Zəngəzur bölgə idi, yəni həm də Qarabağla birlikdə demək o Zəngəzurun və Qarabağın fövqəladə komissarı olub, aktiv iştirak edib bu mübarizədə ermənilərlə və vəziyyət elə olub ki, Çar Rusiyasında Bolşeviklər hakimiyyətə gəliblər və Bolşeviklər də bildiyiniz kimi Bakını əldən vermək istəmirdi. Demək ki, böyük maraq neftidir, həm də bu regionun Rusiya üçün onlar hesab edirdi ki, dəyərli bölgədir, bunu əldən vermək olmaz. Rusiya inqilabçıları, bolşevikləri Bakıya gəlir. Təbii ki, bizim də bolşeviklərimiz var idi. Onlar məxfi surətdə fəaliyyət göstərirdilər. Onlardan bir qrupu da Zəngəzurda fəaliyyətdə idilər. Və belə olan halda demək, yenə də Aslan bəy Sultanovu tutduğu vəzifədən kənarlaşdırmaq yox, onu biraz da səlahiyyətini artırırlar. Bu da təbii ki, onun əldə etdiyi bir çox nailiyyətlərlə əlaqəli idi. Nə üçün? Çünki çox böyük qoşun qarşısında o müqayisə olunmayan az qüvvə ilə çox böyük demək, nailiyyətlər əldə etmişdi. Odur ki, demək, Sovetlər dövründə Aslan bəydən istifadə eləmək istəyirlər, qərara verir və beləliklə mərkəz onu Qarabağın və Zəngəzurun fövqal demək, komissarı təyin edirlər. Bundan sonra Aslan bəy Sultanov daha da fəallaşır. Onun da əsas məqsədi ondan ibarət idi ki, Sovetlər Azərbaycana gələn vaxt əsas şüarı ondan ibarət idi ki, hökumət fəhləkənçi hökumətidir və demokratik quruluş olacaq. Hamı demək, istədiyi kimi və firavan yaşayacaq. Bütün hüquqlara nail olacaqlar. Və bu da bir çox insanlar kimi Aslan bəy Sultanov da maraqlandırır, fərəhləndirir. O vətənpərvər və öz torpağını sevən bir insan kimi bu işə qoşulur və əvvəl olduğu kimi, xalq cümhuriyyət dövründə olduğu kimi, hətta ondan da biraz güclü, demək, Zəngəzurda ermənilərə qarşı mübarizəsini biraz da fəallaşdırır. Təbii ki, bu zaman onun çoxlu çətinlikləri olur. Biraz ağrıdıcı məqam ondan ibarət idi ki, özümüzün o Zəngəzurda olan bolşevikləri buna hardasa qıcıqlanırlar. Yəni ki, bəyin həm də xalq cümhuriyyəti dövründə işləyən bir adamın yenidən vəzifə sahibi olması onlara o qədər xoş gəlmirdi. Üstəgəl, elə insanlar vardı ki, onlar öz fəaliyyətlərini yerinə yetirə bilmirdilər. Nə üçün? Çünki Aslan bəy Sultanov çox doğruluğu, düzlüyü xoşlayan adamıdır. Hər şeyi qanun çərçivəsində həll eləməyi xoşlayırdı və bunlara heç bir imkan vermirdi. Ona görə də demək, Zəngəzurdan olan kommunistlər məxfi surətdə ona əksinə olaraq olmayan, görmədiyi, bilmədiyi bir işi mərkəzə yazırdılar. Və bu isə təbii ki, mərkəzdə qıcıq doğursa da həmin dövrdə Aslan bəy demək, Sovet hökumətinə lazım idi. Niyə? Zəngəzurda erməniləri yerində oturtmaq lazım idi. Dövlət bu barədə çətinlik çəkirdi. Və bunlardan ən fəalı Savalan Şirinov və bir də ki, Nəzər Heydərov olmuşdu. Düzdür, onlar sonra
Sovetlər dövründə böyük vəzifələr sahibi olmuşlar, amma tarixi faktlar göstərir ki, arxiv sənədləri göstərir ki, demək, həmin insanlar heç də demək, bu Aslan Sultanovun demək, bu fəaliyyəti baxmayaraq ki, söhbət torpaqdan, vətəndən gedirdi, onları qani eləmirdi. Və vəziyyət elə gətirir ki, dəfələrlə ermənilərlə üzbəgüz gələn Aslan bəy çox gözəl taktiki gedişlər eləyir. Elə vəziyyət yaradırdı ki, deməli, qoşun başçısını məhv eləməklə o qoşun hamısı darmadağın olub qaçıb gedirdi. Onda da bunları haradasa biraz da sıxışdırmaq daha da yaxşı olurdu. Bunu da yerli cəmaat bilirdi və təbii ki, mərkəz də bilirdi və onları qani eləyirdi. Tədqiqatçı Ənvər Çingizoğlu özünün Pusyan eli adlı araşdırmasında yazır ki, Sultanovların ulu babası 17-ci əsrin sonlarında yaşamış Sultan titulu almış Hacı Məhəmməd bəy Pusyandır. Hacı Məhəmməd bəy Pusyanın törəmələri, bəylərbəylik və xanlıq dönəmində Pusyan, Rus üsulu idarəsi dövründə Sultanov soyadı daşıyıblar. Kərbəla Hüseynin Aslan bəy də daxil 4 oğlu olub ki, onların hamısı dövrlərinin gözaçıq ziyalı adamları olublar. Sultanovlar soyadının digər məşhur nümayəndələri Aslan bəy Sultanovun əmisi oğlanları olublar. Biz onlardan biri haqqında. Azərbaycan Demokratik Respublikası Parlamentinin millət vəkili Cəlil bəy Sultanov haqqında artıq bəhs elədik. O illərin arxiv sənədlərində Aslan bəy Sultanovun digər məşhur əmoğullarının da adlarına rast gəlmək mümkündür. Məsələn, Xudabaxış bəy Sultanov Qəza İnqilab Komitəsinin sədri, Behbud bəy Sultanov İstintaq Komissiyasının üzvü, İsrafil bəy Sultanov Qəza Milis İdarəsinin Cinayət Axtarış Şöbəsinin rəisi vəzifəsində çalışıblar. Onu da qeyd edək ki, adları çəkilən Sultanovların hamısı hələ İnqilabdan əvvəl də bölgədə böyük nüfus sahibi olan insanlar idilər. Və Aslan bəy də təbii ki, həmin mürəkkəb, hər kəsə inanmağın çox çətin olduğu dövrdə Qarabağın və Zəngəzurun Fövqəladə Komissarı mandatının verdiyi səlahiyyətlərə uyğun şəkildə belə məsuliyyətli vəzifələri ancaq öz yaxın etibar elədiyi adamları ilə bölüşə bilərdi. Aslan bəy Sultanovun digər əmsi oğlu isə Müsavat hökumətində Hərbi Dəniz Donanması komandanının müavini vəzifəsini tuta-tuta bolşeviklərlə əlbir olan məşhur inqilabçı Çingiz İldırım idi. Çox maraqlıdır ki, nə Aslan bəy, nə də digər əmoğulları əsasən siyasi əqidiyə, kommunistlərə münasibətə görə Çingiz İldırımla heç vaxt yaxın olmadı. Bu soyuqluğun yaranmasının digər səbəbləri barədə faktlara sonradan nəzər salmaq şərti ilə hələlik 1920-ci ilin aprel-may aylarına Cümhuriyyətin süqutundan sonra Azərbaycanda yaranmış duruma qayıdırıq. Beləliklə, keçmişini, nəsil nəcabətini nəzərə alsaq, belə çıxırdı ki, bolşeviklər Aslan bəyi sinifi düşmən kimi məhv etməli idilər. Bəs nə idi Nərimanov başda olmaqla Aslan bəy Sultanovu Qarabağa və Zəngəzura Fövqəladə Komissar təyin eləməyə vadar eləyən səbəb? Məsələ ondadır ki, Sultanovlar nəslinin zadəgən keçmişləri, sadə Qarabağ və Zəngəzur cəmaat arasında böyük hörmətləri, nüfuzları bir yana, həmin illər, həm də yeni hakimiyyətə gələn bolşeviklərin özləri üçün də ağır vaxtları idi və müsavat hakimiyyəti süqut etdikdən sonra da Zəngəzurda erməni daşnaqlarına qarşı özünün hərbi qüvvələri hesabına qəhrəmanlıqla vuruşan Aslan bəy faktoru 11-ci Qırmızı Ordu komandanlığını və mərkəzi hakimiyyəti onunla hesablaşmaq zorunda saxlamışdır. Mərkəzdə hamı anlayırdı ki, daşnaqlarla mübarizədə Aslan bəyin qüvvəsinə arxalanmadan qələbə qazanmaq çox çətin olacaq. Bu məsələdə təbii ki, elə ancaq adı gələndə daşnaqları qorxuya salan Aslan bəy Sultanov xofu da vardı. Belə ki, Aslan bəy Azərbaycanda kimin hakimiyyətdə olmasından asılı olmayaraq öz qüvvəsi və nüfuzu ilə Zəngəzurda erməni vəhşiliyinə, erməni təcavüzünə qarşı savaşlarda həmişə ön sırada oldu. Belə qəhrəmanlıqlardan biri 1920-ci ilin may ayına təsadüf edir. Bu elə bir dövrü idi ki,
müsavat hakimiyyəti süqut elədiyindən, mərkəzdə hakimiyyət bolşeviklərin əlinə keçsə də, ölkənin uzqarlarında tam hakimiyyətsizlik, hərməclik hökm sürürdü. Ona görə də qəzada bütün hərbi siyasi hakimiyyət Aslan bəyin komandanlığı ilə hərbi qüvvələrin nəzarətinə keçir, baş verəcək bütün xəyanətlərə qarşı mübarizə vahid mərkəzdən aparılır. Başqa bir arxiv sənədini təqdim edir. Azərbaycan Respublikası Prezidentinin siyasi sənədlər arxivində saxlanan Fond 1, siyahı 2, iş 166 qrifi ilə qorunub saxlanan arxiv sənədində göstərilir ki, mərkəzdən göndərilən, mərkəzi komitənin mandatı ilə göndərilən erməni məxfi işçiləri gəlib Zəngəzurda yerli kommunistlərin hamısını yığaraq 1921-ci ilin yanvarın 23-də qurultay keçirirlər və bu qurultay 3 gün çəkir. Burada göstərilər ki, qurultayı biz qutarandan sonra gecə saat 3-də yanvarın 26-sında, 23-də başlayır qurultay, 21-ci ilin. Aslan bəy 40 milis işçilərindən bizi mühasirəyə aldı və bizi silahlarımızı əlimizdən aldı. O istəyirdi ki, ümumiyyətlə orada gizli Sovet hökumətinin fəaliyyətini dayandırsın. Bundan sonra Aslan bəyin komandasına ləkə yaxır ki, yerli kommunistlərlə birlikdə ki, bəs Aslan bəy və onun komandası Zəngəzur qəzasında daşnaqların agentidir. Onlara hər cür silah, sursat, çörək, düyüb, ərzaq məhsulları verir. Və bundan sonra bildirir ki, Aslan bəy bir də bizlə göndərilən, mərkəzdən göndərilən Arsen Karimçovu öldürmək istəyirdi. O dərhal qaçdı Ağalı kəndinə, yoldaş Məhəmmədgilə və canını qutardı. İndi siz təsəvvür edin, buna nə demək istəyir bu? Mərkəzi hökumətə bildirmək istəyir ki, Aslan bəy artıq mərkəzi hökuməti heç nə hesab eləmir, saymır. Yəni, sizin göndərdiyiniz mandat verib adamı hətta öldürmək istəyirdi. Onlar da ağ yalanlardır, ona qarşı qurulan böhtanlardır. Və bunun dalınca da yenə hədəfi götürür Aslan bəyə. Ki, onun baş milis işçisi Həsənqulu bəy, Xələt kəndinin sakini, orada yazılıb arxiv sənədində ki, yığdı bütün əhalini, dedi ki, biz bu kommunistləri öz aramızda saxlamalı deyilik. Onlar zərərli elementlərdir. Onların hamısının mən başını kəsəcəyəm. Bunların da sonra arxiv sənədinin sonunda da yazır ki, bütün bunları da diktavat eləyən Aslan bəy Sultanovdur. Yəni, o dövrün mənzərəsini arxiv sənədlərinə istinadən təhlil etdikdə artıq Aslan bəyin doğrudan da necə bir qəhrəman sərkərdə olduğu, necə fitri istedadlı bir sərrast atıcı olduğu sənədlərlə sübuta yetirilir. Və təsəvvür edin, mərkəzi hökumətə bunlar yazıb göndərilər ki, sizin göndərdiyi adamı öldürmək istəyirdi. Bu aydın məsələdir ki, bu Vuraq Armiyan Lixoy Strelok deyəndə sərrast atıcı göydə quşu gözündən vuran və erməni xalqını düşünən. Bu brend, sərkərdə brendidir də. Təsəvvür edin ki, bu sərrast atıcı göydə quşu vuran, bunlar vurduqları erməni generallarına görə deyilir. Və yaxud da erməni xalqının düşməni o Şamiyanların, Moskvada oturan erməni mafiyasının, bunların Azərbaycan xalqının layiqli qisasını almağına işarədir. Sadəcə öz içimizdən olan xain rəhbərlərin əli ilə bizim qəhrəmanlardan həmin bu erməni mafiyasının Moskvada oturan, burada o dövrdə Azərbaycan mərkəz, Azərbaycan rəhbərində oturan Mirzayanların, Mikayanların, Sarkislərin qisasıydı, ancaq qisaslarını ala bilmədi. Onların arzuları gözlərində qaldı. Çoxlarının siyasi hakimiyyət əldə eləmək, bolşeviklərə yarınmaq cəhd elədiyi bir dövrdə Aslan bəy Zəngəzuru bir an belə tərk eləmir. O, doğma torpaqları erməni daşnaqların hücumlarından qorumaq üçün bütün qüvvəsini səfərbər edir. Həmin vaxtlar Andranik daşnaq hökumətinin başçısı Müjdəni daha da gücləndirmək üçün özünün sağ əli olan, qəddarlığı və hiləgərliyi ilə ad qazanmış, əli minlərlə müsəlmanın qanına batmış general Manuku hər cür silah-sursatla təchiz olunmuş ordu ilə Zəngəzura göndərir. Bu hadisənin şahidlərinin xatirələrindən məlum olur ki, böyük bir daşnaq ordusunun Zəngəzura göndərilməsi hətta Nuru Paşanı da narahat edilmiş. Manukun ordusu Laçının Zabux dərəsi deyilən yerinə gəlib çatanda,
Laçınlı Sultan bəy Aslan bəyə xəbər göndərir ki, Manukun böyük hərbi gücünə qarşı bir yerdə döyüşməlidirlər. Beləcə Aslan bəy hərbi qüvvələrini də götürüb Zabux tərəsinə gəlir və səhərki döyüşün planını hazırlamağa başlayır. Ancaq səhər tezdən çox maraqlı bir hadisə baş verir. Aslan bəy düşmən mövqelərini müşahidə eləyəndə təsadüfən günəşin şüasının nəyin sözlərinə düşüb parıldadığını görür və anlayır ki, bu kiminsə, komandirin və yaxud rütbəli generalın durbinidir və Aslan bəy həmin işartıya nişan alıb bir dəfə güllə atır. Güllə hədəfə dəyir və sonradan məlum olur ki, Aslan bəy Manuku düz alnından güllə ilə vurub öldürüb. Beləcə düşmən qoşunları pərən-pərən düşür və bu dəfə onları həqiqətən məğlub eləmək çox asan olur. Beləcə bu kimi onlarla irili-xırdalı döyüşlərdən qalibiyyətlə çıxmış Aslan bəy Sultanovun daşnaqlarla mübarizədə nə qədər lazım olduğu 1920-ci ilin sentyabr ayının 18-də Komünist Partiyasının Mərkəzi Komitəsinin və Təşkilat Komitəsinin birgə iclasında müzakirə olunur. Nəriman Nərimanovun, Dadaş Bünyadzadənin, Müdafiə və Dəniz Komissarı Əlihidər Qarayevin də iştirak elədiyi elə həmin iclasda qərarı alınır ki, Mərkəz və 11-ci Qırmızı Ordu Komandanlığı bu ağır və mürəkkəb şəraitdə indiyə dək daşnaqlarda böyük xof yaratmış, neçə-neçə daşnaq generalını şəxsən məhv eləmiş Aslan bəy Sultanovla birləşsin. Təbii ki, bu qərarı qəbul eləyənlər gözəl bilirdilər ki, təpədən dırnağı qədər silahlanmış daşnaq hökuməti ilə müharibəni ancaq xalq içində böyük nüfus sahib olan qəhrəman sərkərdə ilə birləşib aparmaq mümkündür. Ona görə də 11-ci Qırmızı Ordu Komandanlığı tərəfindən Zəngəzurda daşnaqlara qarşı müharibə aparmaq missiyası ilə Zəngəzura ezam olunmuş general Semyonov yerli şəraitə, relyefə yaxından bələdçiliyi olan ən əsası daşnaqların hərbi taktikalarını gözəl bilən Aslan bəy ilə görüşür. Onu inandırır ki, yeni yaranmış Sovet hökuməti Azərbaycan Demokratik Cümhuriyyətindən daha demokratdır. Aslan bəy isə bacarıqlı hərbiçi olmaqla yanaşı, həm də siyasi məsələlərdən baş çıxaran bir insan idi. Onun daşnaqlara qarşı apardığı mübarizə ilə 28-ci diviziyanın planları üst-üstə düşürdü. O, tamamilə haqlı olaraq, düşmənimin düşməni mənim dostumdur prinsipini qəbul edərək fəaliyyətə başladı. Onu da xatırladaq ki, yerli qəza hökumətini təşkil eləmək də bolşeviklər arasında nüfuz sahibi olan Çingiz İldırıma yox, Komünist Partiyasının üzvü olmayan, heç zamanda olmayacaq Aslan bəyə tapşırılır. Aslan bəy bu səlahiyyətindən istifadə edərək ətrafına komünist olmayan, inandığı əqidə yoldaşlarını yığaraq yerli qəza hökumətini təşkil edir. İlk dövrlər, daha doğrusu Nəriman Nərimanov başda olmaqla mərkəzi hakimiyyət rəhbərlərinin verdikləri sözə əməl edəcəkləri ana qədər lazım işlər görülür. Aslan bəyin hərbi istedadı sayəsində böyük uğurlar qazanılır. Zəngəzurda daşnaqlara qarşı uğurlu əməliyyatlar həyata keçirilir. Həmin dövrdə Aslan bəyin özünün də Zəngəzurun Partizan Hərəkatı adı ilə tanınan hərbi qüvvələri vardı. 28-ci diviziya bu hərbi qüvvələrlə birləşir və Aslan bəyin rəhbərliyi ilə daşnaqlara qarşı birgə mübarizə aparma planı hazırlanır. 28-ci diviziyanın kəşfiyyat işlərinin rəhbərliyini üzərinə götürən Aslan bəy Sultanovun hücum planına görə, onlar dağ yolunda yerləşən Kəki, Təpəsər və Kəzbeldən keçərək gecəlanda qərarlaşmalı və general Müjdənin qərargahını mühasirəyə almalıydılar. Qırmızı ordunun Aslan bəyin qüvvələri ilə birləşməsindən təşvişə düşən general Nijdə hiliyə əl atmağı qərarı alır. O, öyrədilmiş yaşlı erməni kişilərini və qadınlarını gülçə ilə, duzçörə ilə general Semyonovun yanına göndərərək Sovet hakimiyyətini qəbul elədiklərini, silahlı müqavimət göstərməyəcəklərini bildirirlər. Semyonov daşnaqların bu təklifinə inansa da, Aslan bəy bunun bir erməni hiləsi olduğunu bildirir və plan üzrə hərəkət eləməyi təklif edir. Ancaq Semyonov bu fikri tərəddüdlə qarşılayaraq, qoşunun qafan istiqamətindəki hərəkətinə əmr verir. Onda Aslan bəy, mən öz adamlarımı göz görə-görə ölümün caynağına verə bilmərəm, bizim yollarımız burada ayrıldı, deyərək yeni əks hərbi plan hazırlamağa başlayır. 28-ci diviziya isə axşam artıq daşnaqların tələsinə düşmüşdü.
Nijde mühasirəni tamamlayıb hücuma keçir. 28-ci diviziyanın buralara bələdçiliyi olmayan komandirləri, əskərləri nə eləyəcəklərini bilmirlər. Ən çətin məqamda isə yenə Aslan bəyin hərbi qüvvəsi özünü döyüş yerinə çatdırır. 28-ci diviziyanı mühasirədən çıxardır, daşnaqlara sarsıdıcı zərbə vurulur. Döyüşlərdə Aslan bəy Sultanovun Kərim və Lətif adında məşhur dəstə komandirləri misilsiz cürəyət göstərirlər. Aslan bəy özü isə başından yaralanır. Deyilənə görə, bunu görən Semyonov şəxsən özü qaçaraq Aslan bəyin yanına gəlir, onun yaralarını sarıyır, sonra bağrına basaraq, bax, budur Zəngəzurun qartalı, deyir. Növbəti qanlı döyüş, Gorusun komendantı Andranikin köməkçisi, Daşnaq ordusunun komandanı Sumbatın çoxsaylı qoşunu ilə olur. Bu döyüşündə taleyi, quşu gözündən vuran Aslan bəyin döyüş zamanı yenə uzaq məsafədən Sumbatı güllə ilə alnından vurub öldürməsi ilə həll olunur. Başsız qalan daşnaqlar bundan sonra pərən-pərən düşürlər. Bu həll edici və tarixi baxımdan məsuliyyətli döyüşdə Qarabağdan Nijdəyə köməyə gələn general Dronun da ordusu darmadağın edilir və bundan sonra Aslan bəy Sultanova qarşı onun vətən, millət üçün gördüyü işlərə ciddi şəkildə kölgə salınması onun fəaliyyətinin ləkələnmə kampaniyasına başlandır. Onun özü isə heç vaxt fəaliyyətini siyasiləşdirmək, mövqeyindən sui-istifadə eləmək yaxud vəzifə tutmaq həvəsində olmamışdır. Təsadüfi deyil ki, indi Azərbaycana mənim siyasi bacarığım yox, hərbiçiliyim lazımdır deyərək və missiyasını başa vurduğunu bildirərək fövqəladə komissar vəzifəsindən imtina etmiş, doğma qəzasına qayıtmış və Zəngəzur qəza milis idarəsinin rəisi vəzifəsini daşımağa başlamışdır. Bundan əlavə, məlum olduğu kimi Azərbaycan Komunist Bolşeviklər Partiyası Mərkəzi Komitəsinin siyasi və təşkilat bürolarının 1920-ci il noyabr ayının 30-da keçirdikləri iclasda Zəngəzurun dağ hissəsi Ermənistana verilmişdi. Təbii ki, Aslan bəy bununla barışmır, mərkəzə qəti etirazını bildirir. Zəngəzurda ermənilərin torpaq arzularını gözündə qoyduğu, onlara qarşı qəhrəmanlıqla mübarizə apardığı üçün bir müddət əvvəl general Nijde Aslan bəyin başına külli miqdarda pul təyin eləmişdi. Ancaq daşnaqların təyin elədiyi mükafata heç bir ehtiyac qalmadı. Yerli və mərkəzdəki kommunistlər artıq Aslan bəyin taleyini, deməli, həm də Zəngəzurun taleyini müəyyənləşdirməyə başlamışdılar. Beləliklə, Zəngəzurun Ermənistana verilməsi ilə bağlı yerli kommunistlər ermənilərlə birlikdə qurultay keçirdilər. Bu sənəd Azərbaycan Dövlət Arxivində Fond 410, siyahı 1, iş 130 qrifi ilə saxlanılır. Qurultay iştirakçılarının Azərbaycan İnqilab Komitəsinə göndərdikləri məlumatdan oxuyuruq. 1920-ci ilin dekabrında Gorusda Arminah Qaragözovun rəhbərliyi ilə keçirilən həmin qurultayda Azərbaycan tərəfdən iştirak edən kommunistlər kağızın, dəftərin, dəstliklərin, dəftərxana ləvazimatlarının və məktəblərin çatışmamasını bəhanə gətirərək Zəngəzurun Ermənistana verilməsi barədə qərar qəbul etdilər. Burada məqsəd, türk dünyasını bir-birindən ayırmaq, Naxçıvanı Azərbaycandan kənarda saxlamaq idi. Ancaq Çingiz İldırımın himayə elədiyi adamlar canfəşanlıq göstərərək istəklərinə nail oldular. Bütün bunlar isə Aslan bəy Sultanovun mərkəzdəki və yerli kommunistlərlə münasibətlərinin get-gedə mürəkkəbləşməsinə səbəb olurdu. Yerlərdən mərkəzə göndərilən böhtan dolu danosların ardı arası kəsilmirdi. Zəngəzur Partiya Komitəsinin məsul katibi Nəzər Heydərov 1921-ci il aprel ayının 21-də mərkəzə göndərdiyi şikayət məktubunda yazırdı. Nə qədər ki burada Sultanovlar hakimiyyət başındadır, Sovet hakimiyyətinin qurulmasından söhbət belə gedə bilməz. 1921-ci il mart ayının 28-də Ermənistan Komünist Partiyası Mərkəzi Komitəsi rəhbərinin Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinə və Azərbaycan İnqilab Komitəsinin sədrinə göndərdiyi məktubu olduğu kimi oxuyur. Ermənistan Komünist Partiyasının Mərkəzi Komitəsinin sədri sizdən xahiş edir ki, təcili olaraq
Zəngəzur qəzasının Azərbaycan hissəsinin aşağıdakı əks inqilabçıları təcili olaraq geri çağırılsın. Xudabaxış bəy Sultanov, İnqilab Komitəsinin sədri, Aslan bəy Sultanov, Qəza Milis İdarəsinin rəisi, Behbud bəy Sultanov, İstintak Komissiyasının üzvü, İsrafil bəy Sultanov, Baş Milis İşçisi, İsfəndiyar bəy Hocahanski, Qəza Milis İdarəsinin Sahə Müvəkkilləri Şöbəsinin rəisi. Zəngəzurun bütün məsul şəxslərinin və şəxsən mənim xahişimə əsasən, yenidən İnqilab Komitəsinin aşağıdakı tərkibdə təşkil olunmasını təklif edirik. İnqilab Komitəsinin sədri Nəzər Heydərov, onun yoldaşları Oruc Babayev, katib Canbir Möminov, milis rəisi Əli Şərifov. Onlar Daxili İşlər Komissarlığının mandatları ilə təmin edilsin və yoldaş Baqramova verilsin ki, adları çəkilən yoldaşlara təqdim etsin. Mərkəzi Komitə Dəftərxana Müdiri Arsen Karensov. Arxivdəki bu sənədə Nəriman Nərmanov tərəfindən qoyulan dərkənar isə daha dəhşətlidir. Nərmanov Xalq Daxili İşlər Komissarı Həmid Sultanova göstəriş verir ki, ermənilərin təklifini olduğu kimi icra eləsin. Ermənistan kommunistlərinin rəhbərlərinin 1921-ci il mart ayının 28-də Nərmanova göndərdiyi ultimativ formalı məktubdakı təkliflər həyata keçirilir. 1921-ci il aprel ayının əvvəllərində eynən ermənilərin təklif etdikləri kimi Aslan bəyin təşkil elədiyi Qəza İnqilab Komitəsi mərkəz tərəfindən buraxılır. Aslan bəy Sultanov tutduğu vəzifədən azad edilir. Xudabaxış bəy Sultanov isə həbs olunur. Aslan bəy mərkəzin bu əməllərindən xəbər tutanda isə Azərbaycan İnqilab Komitəsinə ittiham edici məruzəsini göndərərək izah tələb edir. Aslan bəyin ittiham edici məruzəsi Azərbaycan Respublikası Dövlət Arxivi keçmiş məxfi fond olan Fond 410, siyahı 1, iş 205 qrifi ilə qorunub saxlanılır. Aslan bəy ittiham edici məruzəsində xüsusi vurğulayır ki, 1921-ci il aprelin 6-sında Daşnak hökumətinin başçısı General Nicdə başda olmaqla Zəngəzurun müsəlman əhalisi ilə Ağaraq kəndində görüşüb, mühüm məsələləri müzakirə etmək üçün Daşnakların etdikləri təkidli təkliflərini mən qətiyyətlə rədd etdim. Nicdənin bütün təkliflərini rədd edib Ağaraq görüşünün qarşısını necə aldığım barədə mərkəzi hökumətə yazılı şəkildə ətraflı məlumat verdim. Eyni zamanda da yerli qəza hökumətinin bu barədə yazılı əmrinin olduğunu xatırlatdım. Əmirdə göstərilir ki, kim daşnaqlarla hər hansı bir əlaqəyə girsə, yerindəcə dərhal güllələnəcək. Daha sonra Aslan bəy bildirir ki, bu günlərdə mənə məlum olub ki, Qəza İnqilab Komitəsi, yəni yerli hökumət, mərkəzdən yenidən təşkil olunub və mən də tutduğum vəzifədən azad olunmuşam. Nə üçün bu barədə mənə heç bir rəsmi məlumat verilmir? Diqqət edin, Aslan bəyin işdən azad olmasını mərkəzi hökumət gizli saxlayır. Nə üçün rəsmi məlumat verilmir? İndi siz təsəvvür edin. Aslan bəy qəzada otura-otura mərkəzi hakimiyyətin bu məkirli və gizli qurduğu oyunlardan xəbər tutur. Mərkəzdən bütün bu məlumatlar Aslan bəyə dəqiq və operativ şəkildə ötürülür. Təkcə bu fakt, həmin illərdə Aslan bəyin hansı nüfuz sahibi, hansı çəkidə olduğunu tam təsdiq edir. Bütün bu haqsızlıqlardan hiddətlənən Aslan bəy bildirir ki, xahiş edirəm mənim haqqımda məlumatları qərəzsiz insanlardan alasınız. 28-ci diviziyanın komandiri General Semyonovda, hərbi komissar yoldaş Karkavenkoda, qərargah rəisi yoldaş Mazrukovdan, hərbi komissar yoldaş Çernikovskidan, briqada yavəri Fyodorovdan, 25-ci alayın komandiri yoldaş Kapyankodan, 252-ci alayın komandiri yoldaş Qarnastayevdən, 251-ci alayın keçmiş komandiri yoldaş Parsadanovdan, 250-ci alayın komandiri yoldaş Çelovdan, 252-ci alayın keçmiş komandiri yoldaş Veçikovskidən, 28-ci diviziyanın rəisi Nestorovskidən. İyunun 15-dən noyabrın 20-sinədək mən adları çəkilən yoldaşlarla çiyin-çiyinə həyatımı əsirgəmədən fədakarcasına vuruşmuşam. Kafanda yerləşən mis zavodunu ələ keçirmə əməliyyatında daşnaqlar tərəfindən başımdan yaralanmışam
və Gorusdakı hərbi xəstəxanada müalicə almışam. Bu barədə 28-ci diviziyanın verdiyi tibbi arayış hal-hazırda özümdə saxlanılır. Qırmızı ordu heyəti Zəngəzurun sərhədlərindən geri çağırıldıqdan sonra mən Zəngəzurun və Qarabağın fövqəladə komissarı vəzifəsinə təyin olundum. Göründüyü kimi Aslan bəy mərkəzə ünvanladığı ittiham verici məruzəsində təkidlə bildirirdi ki, mənim haqqımda mənimlə birgə vuruşan qərəzsiz insanlardan məlumat alır. 28-ci diviziyanın komandiri General Simeonov başda olmaqla bütün alay komandirlərinin adlarını sadalayır. Bundan sonra bildirir ki, bu döyüşdə daşnaqlar tərəfindən başımdan yaralanmışam. Bunu təsdiq edən 28-ci diviziyanın verdiyi tibbi arayış da hal-hazırda özümdə saxlanılır. Ancaq təəssüflər olsun ki, mərkəzi hökumət Aslan bəyin israrla bildirdiyi, adlarını çəkdiyi Rus millətindən olan qərəzsiz insanlardan deyil, yerli satqın kommunistlərin böhtan dolu danosları əsasında Aslan bəyin və onun komandasının haqqında ədalətsiz qərar qəbul edir. Hansı ki, Aslan bəy xüsusi olaraq vurğulayır ki, həmin döyüşdə mən başımdan yaralanmışam. Bunu təsdiq edən 28-ci diviziyanın tibbi arayışı var. Məhz ona görə Aslan bəy məruzəsində bildirildi ki, mənim xidmətlərim barədə məlumatları mənimlə birlikdə vuruşmuş 28-ci diviziyanın heyətindən bu hadisələrin canlı şahidi olan qərəzsiz insanlardan alasınız. Ancaq nədənsə mərkəz qərəzsiz insanları qoyub, qərəzli insanların böhtan dolu danosları əsasında son dərəcə ədalətsiz qərarı qəbul edir. Çünki artıq mərkəzi hökumət yaxşı anlayırdı ki, onların xəyanətkar addımlarına qarşı, yəni Zəngəzurun verilməsi və digər antimilli mövqeylərinə qarşı yerli əhalini kim qaldıra bilər? Ona görə də həqiqəti bilmək mərkəzin maraqlarına uyğun deyil. Əslində, həqiqəti mərkəzdə oturanlar hamıdan yaxşı bilirdi. Aslan bəy daha sonra mərkəzi hökumətin onları aldatdıqlarını açıq aydın məruzəsində bəyan edir. Bildirirdi ki, əgər biz bütün gücümüzü və enerjimizi bu quruluşun saxlanmasına sərf ediriksə, bunu yalnız o düşüncə ilə edirik ki, bu quruluş fəhləkəndli hökuməti xalqı xilasa və xoşbəxtliyə aparır. Ona görə də mərkəz bizim fəaliyyətimizi qiymətləndirməli və dəyərləndirməlidir. Heç bir dəqiqləşdirmə aparmadan, bizim fəaliyyətimizi araşdırmadan, suyu bulandırandan sonra bulanıq suda balıq tutmaq istəyənlərin məkirli və qərəzli böhtan dolu fikirlərinə əsaslanıb, bizim fəaliyyətimizi ləkələmək o qədər də asan deyil. Xahiş edirəm, mənim faktlara əsaslanan məlumatlarımı Azərbaycan Mərkəzi İnqilab Komitəsinin ümumi iclasında oxuyub müzakirə edəsiniz. Qəza Milis İdarəsinin dəyisi Aslan Sultanov. Aslan bəyin tələbi ilə mərkəz Qubadlı qəzasına komissiya göndərir. Həmin sənəd Fond 1, Siyahı 2, İş 105 qrifi ilə Respublika Prezidentinin siyasi sənədlər arxivində qorunub saxlanılır. Komissiya üzvünün 1921-ci il may ayının 29-unda Nəriman Nərmarova göndərdiyi məlumatda da bəzi qarayaxma elementləri mövcuddur. Belə ki, komissiya üzvünün yazdığına görə, Aslan bəy ermənilərə nifrət elədiyinə görə Qırmızı Ordu ilə birləşərək onlara qarşı vuruşub. Burada həqiqət payı vardı. Doğrudan da Aslan bəy qırmızılarla ermənilərə qarşı vuruşmaq üçün birləşmişdi. Təsadüfi deyil ki, bu məlumatda beləcə də yazılmışdı. Qəza Milis İdarəsində isə Aslan bəy Sultanov sərrast atıcı və ermənilərin düşmənidir. Aslan bəyin fəaliyyətini araşdırmaq üçün mərkəzdən tələb etdiyi komissiyada tərəf nümayiş etdirsə belə müəyyən işlərdə görülür. Belə ki, Aslan bəy Sultanovun tələbi ilə yazdığı məktub Azərbaycan İnqilab Komitəsinin ümumi iclasında oxunmasından sonra Xudabaxış bəy Sultanovun böhtanla həbs olunması qərarına imza atan kommunistlər ay yarımdan sonra onun azad olunması ilə bağlı qərara imza atmağa məcbur oldular. Haqqında söhbət gedən Prezidentin siyasi sənədlər arxivində saxlanılan Fond 1, Siyahı 2, İş 105 qrifi ilə qorunub saxlanan arxiv sənədində açıq aydın göstərilir. Nərmanovun göndərdiyi həmin komissiya
3 dənə qəzanı gedib yoxladıqdan sonra mərkəzə məlumat verir. Və burada göstərir ki, Sovet hökuməti Şuşa və Qaryagin qəzalarında demək olar ki, qurulub. Ancaq Aran Zəngəzurda Qubadlı qəzasına gəldisə, demək olar ki, Sovet hökumətinin izi tozu yoxdur belə. Ardınca bildirir ki, yerli bəylər daşnaqlara olan kəskin nifrətlərinə görə mərkəzdən göndərilən 11-ci orduya daşnaq hökumətinə qarşı müharibə aparmaqda kömək eləyiblər, bələdçilik eləyiblər. Və bundan sonra həm rus dilini yaxşı bildiklərinə görə, həm də bu bələdçilik elədiklərinə görə mərkəzdən göndərilən vaynkomların yüksək rütbəli, yüksək vəzifəli insanların qarşısında yerli bəylər çox böyük hörmət və nüfuz qazandılar. Və bundan sonra onlar Zəngəzurun sərhədlərindən geri çağırıldıqdan sonra Qırmızı Ordu hissələri qəzada bütün rəhbər vəzifələri yerli bəylər tutdular. Sonra ironiya ilə bildirir ki, Nərmanovun göndərdiyi komissiya, necə deyərlər, Zəngəzur qəzasının Azərbaycan hissəsində Sovet hökuməti bəylərdən ibarət təşkil olundu. Əvvəlki kimi müsabat sayığı idarə eləməyə başladılar hökuməti. Daha sonra həmin məlumatın bir yerində bildirir ki, yerli qəza hökumətinin, yerli komünist partiyasının, qəza komünist partiyasının məsul katibi Nəzər Heydarov gələn komissiya imdad notları ilə bildirir ki, neçə dəfədir çalışıblar ki, yerli komünistlər başqa qəzalara köçələr. Yerli bəylər, hakimiyyət başında olan hazırki yerli bəylər onlara göz verib işıq vermirlər və onları burada məcburiyyət qarşısında qalıb gizli fəaliyyətə keçiriblər. Daha sonra bu yerli komünist nümayəndələrinin məlumatı əsasında mərkəzdən gələn komissiya Nərmanova ünvanlandığı məlumatını da bildirir ki, qəza milis idarəsinə demək olar ki, daxil olanların hamısı bəylərdir. Ona görə ki, onlar öz maskalarını gizlətmək üçün də sudan quru çıxmaq üçün ki, cəbullar sovet işçiləridir. Daha sonra yenə hədəfə keçirlər. Gəlirlər Aslan bəy Sultanov üzərinə. Bildirirlər ki, qəza milis idarəsinin rəisi, yəni orada rus dilində yazıldığına görə, burada belə göstərir. Lixoy strelok vraq armiyan, yəni göydə quşu gözündən vuran sərrast atıcı və erməni xalqının düşmənidir. Burada bir məsələni diqqət yetirmək lazımdır ki, bundan əvvəlki arxiv sənədlərində yerli komünistlər, mərkəzdən gələn məxfi işçilər göndərilən Aslan bəy və onun komandasının daşnaqlarla əlbir işləməyini, onların agenti olmağını bildirirlər. Böhtan dolu danoslar göndərilər mərkəzə. Ancaq Aslan bəyin tələbi ilə mərkəzə göndərdiyi iddiam edici məruzədən sonra Nərmanovun göndərdiyi komissiya ictimai rəyin qarşısında yerli cəmaatın, əhalinin ayağa qalxması, hərbi qüvvələrin, bütün bu qüvvələrin o məcbur olaraq obyektiv, nisbətən obyektiv mövqe bildirmək məcburiyyətində qalır. Və bildirir ki, Aslan bəy bütün erməni xalqının düşmənidir. Yəni, açıq aydın Aslan bəyin fəaliyyətini artıq siyasiləşdirirlər. Bildiyimiz kimi, Aslan bəy 28-ci diviziyanın kəşfiyyatına rəhbərliyə edib, partizan hərəkatın qurub, bir də yerli özünü müdafiə qüvvələrinə, Zəngəzur hərbi qüvvələrinə rəhbəri. 28-ci diviziyada Daşnaq hökumətinə qarşı müharibə aparıb. Mərkəzdən onun missiyası bu olub. Bu da həmin ordunun diviziyanın kəşfiyyatına rəhbərliyə edib. Yəni, 28-ci diviziya kəşfiyyatın Aslan bəyə etibar eləməklə həyatlarını ona etibar eləyib. Ona görə ki, kəşfiyyatın düzgün qurulması müharibənin taleyini həll eləyib. Yəni, düşmənin zəif nöqtəsinin ardadır, güclü nöqtəsi ardadır, onu tapıb və ona uyğun düzgün hərbi plan qurmaq. Aydın məsələdir ki, həmin o Daşnaq hökumətinin çöktürülməsi hərbi planının da müəllifi Aslan bəy olmuşdur. Yəni, o yerləri onun qədər mərkəzdən gələn komandirlər, generallar bilə bilməzlər. İndi hamı bilir ki, Zəngəzurun necə mürəkkəb reliefi var. Orada hərbi planı ancaq o yerləri yaxşı tanıyan, zərgər dəqiqliyi ilə tanıyan bir qəhrəman sərkərdə qura bilərdi. Bu da ki, aydın məsələdir ki, Aslan bəy Sultanov idi. Və bunu burada, bu sənəddə xüsusi vurğu ilə göstərmək, vura qarmayan, yəni bütün erməni xalqının düşməni, açıq aydın bu Bakıda oturan Mirzəyanın,
Mikayanın, Moskvada oturan erməni mafiyasının artıq hədəfinə salınması deməkdir. Ki, axı ermənilər sonra da Nərimanovun qarşısında məsələ qoyurlar ki, Aslan bəy və onun qəhrəman dəstə rəhbərləri Lətiflə Kərimi verin erməni xalqı ittiham eləsin. Bütün erməni xalqının düşməni olub. Ya ki, bu tək daşnaqlara qarşı yox, ancaq erməni, bütün erməni xalqına qarşı belə düşmən olub. Bölgədə narazılıq dalğasının artdığını görən mərkəzi hakimiyyət, yeni yaranmış yerli hökumət Aslan bəyi xanlıq qəza komissarı təyin edir. 1922-ci ilin axırlarında qəzanın keçmiş qazisi olan, axundu olan Fəhlul Əfəndinin rəhbərliyi ilə və Qoçu Təhməzlinin də hərbi qüvvələrin sərkərdəliyi etməsi ilə bir çevriliş baş verir. Aydın məsələdir ki, indi arxiv sənədləri də bunu təsdiq edilir. Prezidentin siyasi sənədlər arxivində saxlanan, Font 1, Siyahı 2, İş 105 qrifi ilə qorunub saxlanan, o illərdə İran dəfələrlə Azərbaycan tərəfə deyir ki, bizlə birləşin. Yəni, o Zəngəzurun bir hissəsini ruslar alıb ermənilərə verdikdən sonra, ikinci hissəsinə də o dövrün, şahlıq dövrünün, o dövr ki, İran dövləti artıq təmas salmışdı, artıq təmas salmışdı deyəndə ki, bu iş əməli fəaliyyətə keçmişdi. Bu zaman Aslan bəy də o vaxtki dövlətin ona qarşı elədiyi haqsızlıqlardan inciyərək uzun müddətli məzuniyyət götürüb, artıq biz bilirik ki, bu neçə illərdir döyüşür, bu heç vaxt məzuniyyətli olmuyor. Götürüb küsmüş vəziyyətdə gedib öz kəndlərində dincəlir. Bu zaman Bəhlul Əfəndinin başçılıq etdiyi hərbi qüvvələr hücum eləyir, qəza mərkəzi sayılan Xanlıq kəndinə və Xanlıq kəndini götürür. Qoçu Təhməzin hərbi qüvvələri tamamilə oradan hökumət qoşunlarının çıxardır və nə qədər də komünistləri öldürür. Hətta Əli Vəliyev kitabında yazdığı kimi, Nəzər Eldarov da sonra kitabında yazır, yaralı komünist Allahverdi Ağakişi oğlunu ağaçdan asır. Yəni, vahimə yaratmaq üçün. Orada çoxlu insanlar həlak olur. Yəni, faktdır da bu. Məsələnin ən bir maraq doğuran tərəfi odur ki, bu, görün, bu Bəhlul Əfəndi ilə Qoçu Təhməzə nə qədər o dövrki İran dövləti hərbi kömək, dəstək göstərirdi ki, hərbi maddi və mənəvi dəstək göstərirdi ki, 40 günə qədər Azərbaycan dövləti bu çevrilişin qabağını o vaxtda ala bilməyir. Yəni, 40 günə qədər qəza faktiki Bəhlul Əfəndi ilə Qoçu Təhməzin nəzarəti altında olur. Vəziyyətin gərginləşdiyini görən o dövrün rəhbərliyi, Azərbaycanda olan rəhbərliyi 23-cü ilin əvvəllərində artıq Aslan bəyə müraciət edir. Yenə 18-ci, 20-ci illər yada düşür. Aslan bəyin sərkərdəlik məharəti yada düşür və zaman təzədən Aslan bəy fenomenini üzə çıxardır. Və mərkəzdən gələn yüksək kinli rəhbər vəzifəli insanlar gəlib Aslan bəylə görüşürlər və açıq aydın bildirirlər ki, burada artıq bu adi bir üsyan deyil. Bu adi bir üsyançı qəzanı götürüb 40 günə əlində saxlaya bilməz. Bəhlul Əfəndi kimdir ki, 600, 700, 800 atlı ilə qəzanı götürüb Azərbaycana meydan oxuyar? Nəysə, Aslan bəy də bütün bu məsələləri tam təhlil etdikdən sonra bildirir ki, heç bir yolla, heç bir halda imkan vermək olmaz ki, Azərbaycanın aran hissəsi, Zəngəzurun aran hissəsi qoparlı bir ana birləşdirilsin. Tamamilə bu artıq hər şey gün kimi aydın idi ki, burada artıq 35 kilometri İranla sərhəd qəzanın, başqa motivlər, Qoçu Təhməzin o boyda silah sursatla təchiz olunması, Bəhlul Əfəndinin bu qədər xüsusi mollalar göndərilib. Nəzər Eydarov hətta kitabında yazır ki, İrandan Molla Həsənqulu adlı bir nəfəri gətirib ki, burada cəmaatı dini təbliğat aparır ki, ya qalib gəlib, ağ olmalı, ya şəhid. Bu dini təbliğat altında cəmaatı çəkir öz tərəfinə və çəkmişdir də. Axır Aslan bəy bu məsələyə razılıq verəndən sonra əməliyyat planı hazırlayır. Və onun keçmiş işçisi olan Qəza Milis İdarəsinin Saha Müvəkkilləri Şöbəsinin rəisi işləmiş Fəndiyar bəy Hocahanski Daxtumaz tərəfdən, Aslan bəy özü isə Maşanlı istiqamətdən hücum eləyir Qoçu Təhməzinin düz olduğu yerə. Yəni Aslan bəyin kəşfiyyatı artıq dəqiq məlumat verir ki, o Maşanlı istiqamətində hardadır Qoçu Təhməz. Qoşunu, Qoçu Təhməzin qoşunu görsənən kimi artıq Aslan bəyin gülləsi Qoçu Təhməzi atdan yerə
salır və bununla da Qoç Dəhməz həlak olur və bu qanlı üsyanın ssenarisi İranda hazırlanmış bu dövlət çevrilişinin qarşısı alır. Bütün bu xidmətlərindən sonra belə mərkəzi hakimiyyətin və yerli kommunistlərin qərəzləri səngimək bilmir. Sonunda Aslan bəy başeviklərdən üz döndərir və Qarabağdakı, Zəngəzurdakı ona sadiq bütün hərbi qüvvələri hərəkətə gətirir. Bu illərdə Aslan bəy Sultanov dəfələrlə Türkiyəyə gedib Nuru Paşa ilə görüşür. Zəngəzurun verilməsi və başqa haqsızlıqlara rəhbərlik edən Aslan bəyə Nuru Paşa dəfələrlə Türkiyəyə köçmək təklif edir. O, mənim canım bu torpaq üçün ölənlərin canlarından əziz deyil, deyir. Beləcə, Lətif və Kərimin hərbi dəstələrinə rəhbərlik edərək həyatını doğma Zəngəzurun azadlığına həsr edəməyə qərar verir. Onun bu mübarizəsi sərasər 7 il çəkir. 1929-cu ilin yayında ailəsi ilə görüşmək üçün evinə gələn Aslan bəyin bu gəlişindən hökumət qoşunları xəbər tutur. Evi mühasirəyə alınır. Qoşunların təslim olma təklifinə Aslan bəy rədd cavabı verir. Atışma başlayır. Aslan bəy döyüşə-döyüşə üzü meşəyə gedir. Ancaq o artıq yaralanmışdı. Peyhan deyilən ərazidə Aslan bəy həlak olur. Onun cəsədinə heç kimi yaxın buraxmırlar. Ancaq bütün hədə qorxulara baxmayaraq, Aslan bəyin cəsədi yerli sakinlərin köməyi ilə Qarağaş kəndinə gətirilir. Ətraf kənd sakinlərinin iştirakı ilə cəsəd dəfn olunur. Aslan bəyin ölümündən sonra onun bütün hərbi dəstələri, bu hərbi dəstələrin rəhbərləri Lətiflə Kərim də aldadılaraq təslim olunub və sonradan ermənilərə verilir. Aslan bəyin qohum əqrəbası pərən-pərən salınır. Özünün ailəsi isə Daşbulaq kəndinə sürgün edilir. Buradan da onların Qazaxıstana sürgün edilməsi nəzərdə tutulur. Ancaq xırda bir təsadüf bütün ailəni bu sürgündən xilas edilir. O vaxt Fövqəladə Komissiyanın sədri Mircəfər Bağırov Nuxuya, indiki Şəkiyə gələndə burada cəmaat qarşısında çıxış edilir. Bağırovun Rus millətindən olan qoca yavəri xalqın arasında gəzərkən burada Aslan bəyin qardaşı Süleyman bəyi görür və bu barədə Bağırova məlumat verir. Məsələ burada idi ki, Aslan bəy Sultanov Qarabağın və Zəngəzurun Fövqəladə Komissarı vəzifəsini daşıyanda Bağırovun da onun rəhbərliyi altında işlədiyi arxiv sənədlərindən məlum olmuşdur. Onların yaxın tanışlığı isə Aslan bəyin bir dəfə Bağırovu və sonradan ona yavər olacaq həmin Rusu quldurların mühasirəsində ikən real ölümdən qutarması ilə başlayır. 1917-ci ildən başlanan Aslan bəyin daşnaqlara qarşı apardığı mübarizə, 20-ci ildə İran xanlarına qarşı apardığı amansız mübarizə, onların generallarını, İranın xanlarını Azərbaycan xalqına təcavüz edən xanlarını şəxsən məhv etməsi, Daşnaq hökumətinə qarşı müharibənin hərbi planının müəllifi kimi mərkəzdən gələn 28-ci diviziyanın kəşfiyyatına rəhbəri eləməsi, yerli hərbi qüvvələrə, partizan hərəkatına komandiri eləməyə və Daşnaq hökumətinin süquta yetirilməsi. Ən sonda 23-cü ildə Zəngəzurun tarixində baş vermiş dövlət çərilişinin də qarşısını şəxsən alması, məsələn, qoşun başçısı 40 günə qədər dövlət onunla bacara bilməyib. Bəhlul Əfəndi ilə Qoçu Təhməzin elitliyi dövlət çevrilişində. Bütün bunlar bir daha təsdiq edir ki, həmin illərin qəhrəmanlıq sərnaməsini yazan sərkərdə Aslan bəy Sultanov olmuşdur. Bağırov sonralar da Aslan bəyin şəxsiyyətinə hörmət bəslədiyindən ailəsini Qazaxıstana sürgün olunmaqdan xilas edilir. O sonralar da Sultanovlar ailəsinə rəğbətini gizlətməyib. Hətta onları represiyadan xilas eləmək üçün soyadlarını dəyişməyi məsləhət görür. İndi Sultanovlar, ulu babaları Kərbəlayı Hüseynin atası Abdulla bəyin adı ilə Abdullayev soyadını daşıyırlar. 70 illik Sovet hakimiyyəti dövründə Aslan bəy Sultanovun nəsli Azərbaycana neçə-neçə elm adamı, dövlət xadimi verib. Onların hər biri başa düşürlər ki, Azərbaycanın ən böyük uğuru məhz babalarının uğrunda qan tökdüyü Qarabağ torpaqlarının azad olunduğu gündür. Bu torpaqlar mütləq azad olunmalıdır. Aslan bəy Sultanov kimi mərd insanların ruhuna hədiyyə məhz bu qələbə olacaq. Aslan bəy Sultanov bugün tam mənasıyla demək olar ki, daşnaqları gözündən vuran və onların arzularını gözlərində qoyan sərkərdə və Azərbaycanın fəxr eləyə biləcəyi bir xalq qəhrəmanıdır.
Müzik